Birinci tip biz onları məmur yazıcılar adlandıra bilərik. Kimdir onlar? Onlar baş redaktordurlar, baş nazirin humanitar məsələlər üzrə müavinidirlər. Müxtəlif dövlət orqanlarında mətbuat katibidirlər. Belə yerlərdə işləyirlər. Mətbuat katibi olan var. Baş şəhər icra hakimiyyətinin mətbuat katibi olan var. Sonra Nazirlər Kabinetinin mətbuat katibi olan var. Vergilər Nazirliyində işləyənlər var. Deməli, bunlar işləyirlər dövlət orqanlarında. Təbii ki, onlar ölkədə baş verən heç bir prosesə münasibət bildirə bilməzlər. Həm yazırlar müxtəlif ikinci, üçüncü, dördüncü dərəcəli mövzulardan, hansılar ki, o mövzularda həm gündəmdə qalmaq olar, həm də o xalqın həssas nöqtələrinə toxunmaq olar. Erməniləri söyməkdir, ondan sonra farsları söyməkdir, borçalı məktəblərindən yazmaqdır, borçalı türklərindən yazmaqdır. Sonra Təbriz mövzusudur ki, yəni bu mövzular onlara imkan verir ki, həm gündəmdə qalsınlar, həm özlərin yadçı hiss eləsinlər, həm də ki, belə arada da olur ki, hansısa bir yazıcı haqqında yazırlar. Amma effektivlik dərəcəsi onlarda çox aşağıdır. Yəni, heç bir onların təhsil imkanları yoxdur. Necə təhsil? Yəni, əlbəttə ki, əllərində onların administrativ resurslar var. Özləri haqqında yazılar yazdırırlar. Öz vəzifələrindən istifadə edib, tamaşaları, yazdığı əsərləri Azərbaycan teatrlarında tamaşaya qoyurlar. İşçilərin ora göndərirlər. Hətta işçilərinə, özünə gül alıb sonra onu götürən adamlar var. Məsələn, mən olmuşdu bir dəfə teatrın qarşısından keçirdim. Gördüm ki, bir avtobus insan gəlibdir teatrə. Hamısının da qucağında gül dəstəsi var. Yəni, vəziyyətin özü biraz anormal idi. Mən bildim ki, Azərbaycanda belə şey ola bilməz. Maraqlandım, girdim teatrə. Məlum oldu ki, Hüseyin Bala Mirəlimovun xəcalət tamaşası gedir. Bu gələnlər də Qaz İmal Zavodunun işçiləridir. Hərəsi bir dəstə gül alıb gəlirlər. Təbii ki, əgər oğlunun tabiçiliyində yaşayırlarsa, gəlməlidirlər və gül dəstəsi də almalıdırlar və uşaqlarını da gətirmişdilər. Sonra o tamaşadan sonra hamısı bir-bir düzüldü, qalxdı, verdilər o müəllifə o gülləri və o da özünü orada çox xoşbət hiss elədi. Amma Lermontovun belə yazıcılar haqqında bir sözü var. Deyir ki, məmur kürsüsündə əyləşən yaradıcı adamın iki yolu var, ölmək və yaxud da ölmək, yəni məhv olmaq. Məsəl üçün, kimdən? Danışaq Elçin Əfəndiyevdən, baş nazirin humanitar məsələlər üzrə müavini. Yəni, bu adam öz postundan istifadə edir, Azərbaycan teatrları özünün və dədəsinin piyesləri ilə doldurubdur. Yəni, hansısa bir Azərbaycan teatrı xaricə, qastrola gedəndə bu şərt qoyur ki, mütləq mənim tamaşamı aparmalısınız. Yəni, aparmasanız mən teatrı bıraxmayacağım. Yəni, belə bir vəziyyətdir. Ora da yazır, bura da yazır, rus dramda da qoyulur, nə bir maz drama da qoyulur. Harada gəldi də, yəni, əllərində də özləri əkib, özləri də becərilər. Yəni, bu adam yazmışdı bir dənə heykəyə, adı Sarı Gəlin idi. Bu heykəyə ondan bəhs edirdi ki, güya bir tütək var. Və bu tütək bir Amerikalı alır, Amerikalı yoxsa İngilis alır, aparır xaricə bu tütəyi, asır evindən və bu tütək gecələr darıxdığından Sarı Gəlin mahnısı çalır öz-özünə. Belə bir şey yazmışdı. Mən də o adama cavab verdim ki, qardaş, yəni sən ölkənin iqtisadi inkişafından danışsan, analoq olmayan nəbim inkişafdan danışırsan, region lider dövlətindən danışsan. Yəni, bu tütək bəy dediyin nədir, bəyənmədiyin nədir? Bu tütək birincisi niyə xariciyə satılıbdır, əgər ölkədə vəziyyət belə yaxşıdırsa? İkincisi, bu tütək satılıbsa, sən humanitar məsələlər üzrə baş nazirin müavinisən. Bu birinci sənin günahındır ki, bu tütəyi satıblı. Yəni, bu sorğulanmırlar da, belə-belə şeylər yazırlar, günlərin belə fırradırlar. Əllərinin də altında bir sürü o tənqidçi var, nə bilim, nələr var, onlar da onlar haqqında yazırlar. Mükafatları da özlərinə verirlər. Yəni, belə idarə edirlər. İkinci tip bizdə yazıçılar və şairlər. Bunları biz yerlə, göylə əlləşən şairlər, yazıçılar adlandıra bilərik. Onlar nə edirlər? Onlar da belə ruhdan danışırlar.
yəni yüksək belə materiyadan yaradıcı prosesin özü haqqında çox belə şiddətli əfsanələr uydururlar. Yəni xoşlayırlar onu. Özlərinin ruh adamı olmaq, bu dünyada yaşamırlar. Onların fikri başqa şeydə, yerdədir. Yəni şairdilər, belə bir obraz yaradıblar. Amma çox dəqiq adamdılar. Məsəl üçün öz haqq hesabların çox yaxşı bilirlər. Yəni onları belə bir dənə məsəl üçün onları bazarda 20 qəpik aldatmaq olmaz yəni onlar. Yəni mümkün deyil. Məsələn, bu nəslin ən parlaq nümayəndələrindən biri Rüstəm Behrudidir. Bu, yəni, çox maraqlı bir insandır. Yəni, mənim həqiqətən istedadım olsa onun belə bir obrazını yaradardım. Çünki özü gəl-gəl deyir də. Yəni, bu elə bir insandır ki, onu heç nə artırmaq lazım deyil. Onu götürüb bir başa qoysan romana artıq heç nə eləmək lazımdır. Hazır insandır. Yəni, bu neyin deyir? Bu məsələ üçün müsahibə verir, deyir ki, şeytan, mələk, belə söhbətlər, nə bilim, danışırlar. Bu yaxınlarda gedib Dostoyevskinin ev muzeyinə, oradan şəkillər çəkdiribdir. Müxtəlif Dostoyevskinin masasında filan, bəs məkanında. Orada da nəyəsə yazıbdır. Bu adam məsəl üçün bir dənə müsahibə vermişdi. Deyir ki, maşınımda gedirdim, uşağım mənə qayıtdı, dedi ki, ata, deyir, maşını möhkəm sür, gedək deyək qabaqki maşına, ikimiz də ölək. Belə uşağın da öz oyunlarını. Yəni, şey eləyib də, şəri eləyibdir. Hə, deməli, bu yaxınlarda bu adamın ad günü olubdur, Rüstəm Behrudinin. Bu da şifir alveri ilə məşğuldur, yəni stroy material satır. 3 dənə telefonum var bu, Narmabayev, Azersel, bir də Baxir. Bir də ev tikirlər. Deməli, bu adam, məsəl üçün, belə danışır, müsahibələr verir, nə bilim, öz tənxalığından, həm gecə mənə qaldırdı İlham Pərisi, durdum bir şiir yazdım, yatdım. Belə boş-boş söhbətlər və bu yaxınlarda bu adamın ad günü oldu. Deməli, ad günü keçirilibdir şəhərin restoranlarının birində. Təxminən 250-yə yaxın adam iştirak edib bu adamın ad günündə. Bir stolda olubdur bu paqon yoldaşları. Prokuror şairlər, prokuror, nə bilim, polis rəisi şairlər. Ondan sonra kapitan şairlər, mayor şairlər, belə çoxdur da bizdə, indi yazırlar. Bir stolda oturubdu bizim ölkənin monopolistləri. Nə bilim, biri ölkəyə ağ alma gətirir, biri ölkəyə göy alma gətirir, biri piseniyə gətirir, biri şampun gətirir. O bir stolda oturubdu bunun həmkarları. Məsəl üçün şifer gətirən, taxta gətirən, şalban gətirən, şivelləri gətirən. Bir stolda oturub belə bizim baş redaktorlar filan bəsməyən zat və 250 adam stol belə toydu da, bir dənə bəy ilə gəlinç alır, yemək filan zat, hər şey tökülübdür və ad günü başlamamışdan əvvəl bunun haqqında 40 dəqiqalıq film göstəriblər, Rüstəm Behrudi haqqında film göstərir və bu filmdə bu adam təkdir, söhbət eləməyə adam tapır. Dağın başında oturubdur, təkdir, belə yalqıl əl burada, mağazın altında oturub təkdir, daşın dibində oturub təkdir. Hə, ad gündə də 250 adam var və ölkənin ən belə, deyim ki, tanınmış və pullu insanları. Belə bizdə var bu tip insanlar ki, hansı ki, öz haqq hesablarını yaxşı bilirlər və kuruqları var, otururlar, oradan da cəmaatı çox asanlıqla aldatmağa bacarırlar. Bura daxildir. Ramiz Rövşən, əsas Afaq Məsud. Məsəl üçün, Afaq Məsud Parisdə olanda gəlib bir yazı yazmışdı ki, Sena çayına baxanda Ramiz Rövşən yadıma düşdü. Elə oldu ki, mən də onun dalınca Peterburqa getdim və gəldim belə bir yazı yazdım ki, nə qədər Neva çayına baxdımsa, heç kim yadıma düşdü. Amma xeyri yoxdur, çünki insanlar onları belə də görmək istəyirlər. Məsələn, biri şeir yazmışdı ki, ayağımı sallayıb Seyna çayına, Eyfel qülləsinə baxıram. Yəni, fiziki mənada ayağı Seyna çayına sallamaq mümkün deyirlər. Yəni, bilənlər bilir. Yəni, belə şeirlər. Onları yaxşı doluyurdu rəhmətli Vaqif İbrahimoğlu. Onların dilini çox yaxşı bilirdi. Çağırırdı onları yux teatrına. Qabaqda otururdurdular onları. Və Vaqif müəllim həqiqətən də bacarırdı onları dolamağı. O yoğun texniki işçilərinə deyirdilər ki, filan yerdə, məsəl üçün, çəpi çalarsınız. O, məsəl üçün, yoğun mantiyoru və yaxud, nə bilim, orada işıqçısı çəpi çalırdı. Bizim bu dahilər də götürüb həmin anda çəpi çalırdılar. Hətta bir dəfə
Afaq Məsud Ramiz Rövşəndən soruşmuş ki, Ramiz, mən heç nə başa düşmürəm axı, sən niyə çəpik çalsın? O deyir ki, valla mən də başa düşmürəm, yəni, prosesi elə belə çalıram da, yəni, bilirəm ki, burada çəpik çalmaq lazımdır. Yəni, belə bir tip insanlardırlar. Hə, üçüncü bizdə tip yazıçılar, onlar çoxdur, həddən artıq çoxdur.